İmişlidə yanğın hadisəsi baş verib. Niva markalı minik maşın yanaraq külə dönüb. Yanğın hadisəsi ötən gün saat 20:00-radələrində İmişli şəhər 28 May küçəsində yaşayan Əhmədov Xudafərin Ağakərim oğluna məxsus həyətdə qeydə alınıb. Adı çəkilən ünvanda Əhmədov Qaraxan Hüseyn oğluna məxsus 30B-də 209 dövlət nömrə nişanlı Niva markalı avtombildə alovlanma başlayıb. Hadisə yerinə İmişli rayon yanğınsöndürmə mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Avtombildə baş verən yanğın söndürülərək ətraf ərazilərə keçməsinin qarşısı alınıb və həyətdəki ev yardımçı tikilər alovdan xilas edilib. Hadisə zamanı xəsarət alan və yaralanan olmasa da avtomobil yanaraq yararsız hala düşüb. Yağının baş vermə səbəbi hazırda araşdırılır.